Son günlərdə açıqlamaları və nəvəsinə etdiyi toy şənliyi ilə qalmaqallara səbəb olan Ramiz Mehdiyev susmaq bilmir. Qəzəbli boz kardinal hakimiyyətə meydan oxuyaraq açıqlaması ilə bir andaca mətbuatın gündəmini silkələyib. Əlimdə olan faktları ortaya qoysam, aləm bir-birinə dəyər, deyən keçmiş administrasiya şefi yerli mətbuata verdiyi müsahibəsində ona qarşı qara yaxmağa çalışanları nankorluqda ittiham edərək məhkəməyə verəcəyi ilə hədələyib. Stat. Məni əsassız tənqidlər belə o dərəcədə narahat etmir. Ancaq məni ən çox narahat edən yaxşılıq göstərdiklərimin, həyatını belə xilas etdiklərimin, ayağa qaldırdıqlarımın məni görəndə iki qat baş əyənlərin bugün mənə düşmən kəsilməsi nankorluğudur. Statın sonu. Mehdiyev bildirib ki, nankorlar sabah başqalarına qarşı da eyni nankor yol tutacaqlar. Stat. Əgər həmin şəxslər barəsində əlimdə olan faktları ortaya qoysam, onlar gərək respublikadan baş götürüb qaçalar. Aləm bir-birinə dəyər. Onlardan bəzilərini isə məhkəməyə verəcəyəm. Yazdıqları yalanlara, olmayan hadisələri uydurub söylədiklərinə görə yox, onların nankor olduqlarını cəmiyyətə sübut etmək üçün. Statın sonu.